Sənin də ömür kitabına kiçik yazı düşdümü? Yazdımı Tanrım kiçicik xoşbəxtlik vərəqlərinə? Bircə gün çox xoşbəxt hiss etdiyin oldu mu? Və ya bir neçə gün? Sən də kiminsə ömür kitabında kiçik də olsa ən gözəl yer tutdun mu? Həyat səni də oyuncağına çevirdi mi? Hisslərini əsir etdi mi? Qəlbin titrədi mi imkansızlıqlar içində? Sən özün özünə qənim oldun mu? Sualların cavabsız qaldı mı? Kipriklərində hiss etdin mi acı həqiqətləri? Gözündən çıxan nəmdən ağrıdı mı gözünün kökü? Küstümü hisslərin onu deyil, ağlını dinlədiyin üçün. Küstümü ürəyin ağlına hakim olub, içindəki onu əzdiyin üçün. Sən də gözlərini sadəcə əbədi olaraq yumub, yox olmaq istədinmi hər gecə? Ağladın mı gizlicə, səssizcə? Pıçıldadın mı səni çox sevirəm deyə, amma gizlicə? Şəkillərinə baxaraq, köksünə sıxaraq, ömür kitabımın ən kiçik və ən gözəl hekayəsi deyərək, sustun mu? Ömür kitabımın ən kiçik və ən gözəl hekayəsi deyərək, sustun mu?